Hörmətli Qanun Yolu TV izləyiciləri, bugün biz Yardımlı rayonunun Teşkan kəndindəyik. 44 günlük haqq savaşında canını, qanını qurban vermiş Elşan Sultanının 2-ci il dönümündə iştirak edirik. Bəli, 44 gün haqq savaşında bu igid qəhrəmanlar fədakarlıq göstərərək 30 illik həsrətində olduğumuz torpaqlarımızı erməni işğalçılarından azad etdi və qələbəni bizlərə, Azərbaycan xalqına yaşatdı. Biz daima bu igid şəhidlərimizə borcluyuq. Borcluyuq ona görə ki, onlar fədakarlıq göstərərək torpaqlarımızı erməni qəsbkarlarından azad etdilər və bizlərin başlarını uca etdilər. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun, mekanları cennet olsun.